Bir daha xoş gördük hər birinizi. Xatırladım, efirimiz canlı yayımlanır. 012-497-46-25 sualınız varsa canlı efir vasitəsilə səsləndirə bilərsiniz. Grand Hospitalın Venalazi Varikoz Damar Mərkəzinin pulibolog həkimi Zəkiyə Rauf qızı studiyamızdadır. Xoş gördük siz, Zəkiyə xan. Çox sağ olun. Necəsiniz? Necə gedir mərkəzdə işlər, müraciətlər? Çox sağ olun. Yaxşıdır, Allaha şükür. Mən bugün varikoz haqqında məlumat vermək istəyirdim. Həqiqətən dünyada çox yayılmış xəstəlik sayılır bu, yoxsa necə? Çox geniş bir xəstəlikdir. Demək olar ki, 3 xanımdan birində rast gəlinir. 3 xanımdan birində? Bəli, rast gəlinir. Kişilərdə daha nadir hallarda rast gəlinir, qadınlarda daha çox rast gəlinir. Varikoz xəstəliyi venaların normadan artıq genişlənməsidir, qapaqlarının funksiyasının pozulmasıdır, formasının dəyişməsi, venoz düyünlərin əmələ gəlməsidir. Varikoz xəstəliyinin ilk öncə əmələ gəlmə səbəbini qeyd eləmək istərdim ki, bu hansı səbəblərdən əmələ gəlir? Venaların daxilində bildiyimiz kimi qapaqlar olur. Bu qapaqların hesabına qan aşağı ətraflardan ürəyə doğru hərəkət edir. Bu qapaqların funksiyası pozula bilər. Nə zaman pozulur? İnfeksion xəstəliklər keçirdəndə, travmanın nəticəsində, anadan gəlmə, qapaqların kollagen lifləri zəif olan zaman, belə insanlarda yüngül durğunluq olan zaman qapaqlarda pozğunluq əmələ gəlir. Qapaqlarda pozğunluq əmələ gəlirsə, qanın yuxarıya doğru hərəkəti zəifləyir və qan aşağıya doğru hərəkət etməyə başlayır. Bunun nəticəsində aşağı tərəflərdə olan, aşağı baldır nahiyəsində olan, topuq nahiyəsində olan venalar şişməyə başlayır. Venanın divarı elastik olur. Təzyiq nə qədər uzun müddət davam edərsə, bu elastiklik azalmağa başlayır və nəticədə venalar artıq təslim olurlar, belə deyək, genişlənmiş formada, o formada qalırlar və get-gedə də genişlənirlər. Ona görə də ilk öncə varikoz xəstəliyinin əmələ gəlməsində qapaqların funksiyasının pozulması rolu oynayır. Buna irsi meyillilik ola bilər, hamiləlik keçirdən xanımlarda müşahidə oluna bilər, hamiləlik keçirdən xanımlarda adətən hamiləliyin ilk 3 ayında endokrin pozğunluqlar baş verir, qarmanal dəyişikliklər olur. Bunlar da damarın divarında olan reseptorlara təsir edərək onların funksiyasını poza bilir. Daha sonra döl böyüdükcə qarın nahiyəsinə ayağa gedən venaları sıxaraq təzyiqi artırır. Və bu təzyiq nəticəsində venaların divarı zəif olan insanlarda varikoz xəstəliyi əmələ gəlir və bu geri dönməz proses olur və hamiləlik tamamlandıqdan sonra bu damarlar artıq düzəlmir. Olduğundan da get-gedə varikoz kəskinləşir. Varikozun hər halda təməl olaraq səbəbi birləşdirici toxuma sistemində olan zəiflikdən irəli gəlirsə, yəni yaxşı olardı ki, bunu elə ilkin etaplarda, yəni hamilə olmadan öncə, yeni yetməlik dövrünə çatmadan, yəni insan öz anatomiyasını öyrənib, öz orqanizmini bələd olarsa, həkim bunun məsləhətini verə bilərmi ilkin, yəni hər hansı bir müayinə metodikası varmı bu yoluna ki, desin, hə, bax səndə belə bir toxuma zəifliyi var, gələcəkdə əgər hamiləlik olacaqsa və ya digər hündür daban genicin bu kimi əlamətlərdən, bu kimi şeylərdən yayınginə. Niyə? Çünki səndə bu xəstəlik ola bilər. Bunun siqnal olaraq ötürən mesaj verən həkimlərimiz var mı? Belə deyək, əsas müayinə üsulu Doppler müayinəsi. Doppler müayinəsində biz kollagen liflərinin zəifliyini görə bilmirik. Yalnız qapaqlarda funksional pozğunluq varsa, damarda genişlənmə varsa onu görə bilirik. Kollagen liflərinin zəif olmağı, əgər patologiya aşkar olunmayıbsa, onu qabaqçadan bilmək mümkün deyil. İlk nəti, əgər varikoza meyilliliyi varsa, yüngül qapaq çatışmamazlığı varsa, biz bunu müşahidə edə bilirik. Misal üçün, belə bir misal çəkmək olar ki, bir insan anadan gəlmə bu adamın dişləri sağlamdırsa, bunlarda genetikada dişlər sağlamdır. Belə insanlarda bir problem olmur. Amma elə bir nəsil var ki, onların dişi kariyesə meyilli olur. Onu qabaqcadan, yəni tormuzlamaq olmur bu prosesi. Ona görə də bu venalarda sırf onun kimi. Əgər kollagen liflərdə zəiflik varsa, varikoz əmələ gəlməyə başlayan müddətdən onun müalicəsini başlamaq lazımdır və profilaktik tədbirlər görmək lazımdır. Bəli. Təşəkkür edirəm. Sualı olanlar varsa 012-497-46-25 studiya məxsus nömrədir. Hər halda Venalazi mərkəzinə Grand Hospitalın 5-ci mərtəbəsində yerləşir. Bəli. Bunu xatırladaq insanlara. Və müraciət edən sadəcə qadınlar yox, kişilər də müraciət edə bilir. Onlarda necə, yəni bəlkə əlamətlərini biz xatırladaq, çünki sadəcə vizual baxışda görünməyən... Vizual baxış deyil, əlbəttə ki. Damar genişliyi ola bilər. Damar genişlənməsində şikayətlər, əsas ayaqlarda yorğunluq, ağrılar, ağırlıq hissi müşahidə oluna bilər. Və bu ağrılar xüsusən də ayaq üstə çox duran zaman müşahidə olunur. Gecələr ağrılar, varikozu olan insanları gecələr ağrılar o qədər narahat etmir. Çünki uzanan zaman venalar boşalır və bu şikayətlər keçir. Varikoz kəskinləşdikcə damarların üzərində qaşınma,
əl vuranda yerli temperatur hiperemiya müşahidə oluna bilər damarlarda. Həmin nahiyələrdə bəli. Damarın üzərində qaşınma varsa, bu artıq ucu gecikmiş varikoz hesab olunur və baldırın aşağı nahiyələrində varikoz kəskinləşdikcə dəridə bərkimə, rəngin dəyişməsi, hətta varikoz xoraya kimi gəlib çıxa bilər. Əlamətlər özünü göstərə bilər. İlk olaraq ayaqda yorğunluq, ağırlıq, şişkinlik əlamətləri müşahidə ola bilər. Bəzi hallarda qıc olma kimi, baldır nahiyəsinin xüsusən də qıc olmalar da müşahidə oluna bilər varikozun əlamətlərindən. Hər halda bunun müalicə proseduru, bu skleroterapiyaya biraz sonra toxunacaq, amma hər halda kəsiksiz, ağrısız, qansız olduğuna görə insanların müraciəti bəlkə ona görə çoxdur. Amma istəyərdim ki, siz xatırladasınız ki, bu sadəcə müalicə deyil, müalicəyə başlanğıcdır. Bunun müalicəsi başqa yollarlandır. Siz hansı məsləhətləri görə bilərsiniz? Damara ilk öncə Doplerdə baxanda biz təyin eləməliyik, bu patientə skleroterapiya lazımdır, yoxsa əməliyyat lazımdır, lazer əməliyyatı. Birinci o təyin olmalı. Əgər lazer əməliyyatı təyin olunubsa, belə insanlara skleroterapiya etmirik, çünki damarın ölçüsündən asılı olaraq müalicə taktikası seçilməlidir. Yalnız lazer əməliyyatı təyin etdikdən sonra, məsələn, bu adama tələb olunursa, ondan sonra kiçik şaxələri skleroterapiya eləmək olar. Hər bir ayaqda olan varikozu skleroterapiya, yəni bu adamın ayağında varikoz varsa, bunu skleroterapiya eləmək lazımdır. Bu, doğru bir düşüncə deyil. İlk öncə baxmaq lazımdır. Ehtiyac olarsa lazer əməliyyat, daha sonra skleroterapiya. Bəzi hallarda dərin damarlarda bir problem olmur. Səthi damarlarda bunları yalnız skleroterapiya ilə məhdudlaşdırmaq olur. Belə müalicə taktikası seçmək olur. Yeni metodikalarda necə? Çünki bilirik ki, gən razılaşaq. Bugün bir çox fibrolog həkimlər yeni metodikaya meyilli deyil, yəni istifadə etmirlər. Bəli. Ona görə də təkrarlanır. Bugün get lazerə, sabah get lazerə. Yəni bu təkrarı proseslər insanları da yorur və lazer, hətta xəstəliyin belə deyərdik ki, müalicə olmasına da ümidini itirir, inamını itirir. Bəli. Lazer, əməliyyat lazeri mən nəzərdə tuturam. Bu müasir üsul sayılır. Cərrahi əməliyyatda ən müasir üsul sayılır. Lazerdə ildən ilə təkmilləşmiş formalar var ki, əməliyyatdan sonra ağrı olmur, pasiyent sərsün işə gedə bilir, xəstəxanada yatmır, ayaqda kəsik tikiş olmur. Get-gedə hər şey müasirləşir, əlbəttə ki, əməliyyatlar da müasirləşir. Həmçində skleroterapiya. İlk öncə sklerada istifadə olunan preparatlar mı deyim, taktikası, nəticə o qədər yaxşı olmasa da ildən ilə nəticələr çox gözəl olur. Preparat dəyişir, taktika dəyişir. Onlar ildən ilə təkmilləşərək nəticə, daha üstün nəticələr əldə olunur. Müalicədə hər halda dərmanlar, gellər, bunların da xüsusi dərmanlar, gellər, bəli, əlbəttə ki, onlardan istifadə olunur yardımçı müalicə kimi, simptomların aradan qaldırılması üçün, ağrılar, ağrı hissibləri aradan qaldırmaq üçün dərmanlardan, gellərdən istifadə oluna bilər. Yalnız bunlar, dərmanlar, genlər daimi müalicə metodu deyil. Yaxşı olar ki, genişlənmiş damar sırf aradan qaldırılsın. Şəkildə gördüyümüz videoda, bu televiziyada gördüyümüz skleroterapiya metodudur. Kiçik ölçülü iğnədir. Genişlənmiş damara birbaşa düşülür. Damarın daxilinə hazırlanmış köpük yerdilir. Skleroterapiyanın iki forması var, köpüy forması, maye forması. Hal-hazırda daha çox köpüy forma istifadə olunur. Maye çox kiçik kapilarlarla istifadə edirik. Fərqi nədədir? Köpüy forma daha güclüdür, iri ölçülü damarların bağlanmasına daha effektlidir. Maye yəni, bura forma, maye formasını vursaq, effektini o qədər effekt olmayacaq. Köpüy daha güclüdür. Çox xırda kapilarlara maye forma daha yaxşıdır. Burada damarın daxilinə birbaşa yer edilir. Gördüyümüz kimi damar gözdən itir. Müalicədən sonra skleroterapiya olunan pasiyentlərə yataq rejimi tələb olunmur. 10-15 dəqiqə müddətində prosedura icra olunur. Burada keyitmə, anesteziyaya ehtiyac olmur. Burada ciddi bir ağrı olmur. Çox kiçik ölçülü iğnədir. Pasiyent bu skleroterapiyadan sonra corab təyin olunur. Təxminən 2 həftədən 1 ay müddətinə kimi o baxır damarın ölçüsünə, damarın sorulmasına, onu biz təyin edirik. Hər dəfə kontrol baxışlarda baxırıq. Ehtiyac olsa 2 həftə bəs edir, yox. Baxsaq, deyəcəm, 3 həftə geyinmək lazımdır, onu da kontrol baxışlarda deyir. Zəkiyə xan, bu görüntüdə sanki insana elə bir təəssürat yaradır ki, baxın, elə bir qanı qovur. Amma əslində bu qanı qovmur. Orada hansı proses gedir? Əslində bu qanı qovur nə mənada? Orada biz ağ köpüyü görürük, şprisin içində. O ağ köpüyü
venanın daxilinə yerdiləndə o qanı qovaraq o ağ köpük dolur damarın içində və biz onu görürük ağarmış formada. Və o başlayır damarın divarını təsir eləməyə, o damarların divarının içərdən endotel qatını belə deyək yandırır və yapışdırır, o damarı yani, yapışdırır bir-birinə və o damarlar orada quruyub gedir. O damarlar artıq funksiyasını itirmiş damarlardır. O damarların ayağın qan dövranında rolu yoxdur, əksinə qan dövranını pozur. Normal qan dövranını pozur. Ona görə də belə damarları aradan qaldıranda ayaqda olan yorğunluq hissi, o qaşınmalar, şikayətlər aradan qalxır. Əgər o damar varsa, deməli bu orada hər hansı indi gördüyümüz toxumaların qidalanması da təmin pozulub, bəli. Pozulubsa, bəs indi hal-hazırda biz biraz da pozuruq. Yəni ki, pozulmuş damarı aradan qaldırıb o qidalanmanı yerinə yetirəcək başqa əvəz edici alternativ kapilyarlar. Alternativ kapilyarlar var. Mütləq var. İnsan bədəni elə bir Allah Taala elə bir vəziyyətdə qurub ki, yəni bir damarı götürəndə onu əvəz edən əlbəttə ki, başqa damarlar işə düşür belə deyək. Buyurun. Doppler müayinəsidir. Doppler müayinəsi ayaq üstə icra olunur. 15 dəqiqə, 10 dəqiqə müddətində icra olunur. Doppler müayinəsi nəticəsində biz damarların qapaqlarının vəziyyətini, ölçüsünü, hansı damarda genişlənmə var, damarın daxilində tromb var, yoxdur, onları tamamilə aydınlaşdıra bilirik. Hər hansı bir müalicəyə başlamaq istəyiriksə, mütləq Doppler müayinəsi olunmalıdır. Mən bunun çox əleyhinəyəm ki, yəni gözlə baxmaqla, yəni müalicə təyin eləmək o düzgün deyil. Birinci biz baxmalıyıq dərin damarların vəziyyətinə. Skleroterapiya ayaqda tromb olanda etmək olmaz, əks göstərişdir. Buna görə də yəni trombu dəqiqləşdirmək lazımdır. Hamilə xanımlara skleroterapiya eləmək olmaz. Çünki onların üzərində bu preparatlar hələ öyrənilməyib. Həmçinin süd verən analara skleroterapiya məsləhət görmürük. O zaman ayaqda görünən hər bir tor şəkilli skleroterapiyanı icra etmək, görünən o damarlara skleroterapiyanı icra etməsin xanımlar. Bəli, əlbəttə. İlk öncə doplerdə baxılmalıdır. Ola bilər o tor şəkilli damarın altında dərin damara gedən bir şaxə var. İlk öncə dərin damar aradan qaldırılmalıdır və ondan sonra səthi damar aradan qaldırıla bilər. Biz səthdə gördüyümüz damarı sklero eləyə bilərik, amma bir aydan sonra, iki aydan sonra o damar bağlanar, ətrafında başqa çoxlu damarlar çıxa bilər. Bunun da nəticəsi onu daxildən qidalandıran damarın olmasıdır. Ona görə də birinci kök damar bağlanmalıdır. Əgər ölçü kiçikdirsə, ona exoskleroterapiya, əgər böyüdürsə, lazer əməliyyatı vasitəsilə sonradan səthi damarları aradan qaldırmaq olar. Və foto şəkildə səfir əmərsə ayaq üstə müayinəsini aparır. Bəli. Çoxları uzanmış vəziyyətdə eləyir. Bunların fərqi nədədir? Ayaq üstə icra olunmalıdır. Avropa ölkələrində standart kriteriyalar var ki, onlarda ayaq üstə olanda venalar dolu olur. Onların tam qapaqların vəziyyəti aydın formada görünür. Biz uzanıldıq vəziyyətdə olanda venalar boşalır və orada onun ölçüsü, damarın vəziyyəti tam dəqiqləşdirmək mümkün. Aldadıcı rəqəmlər olur, əlbəttə ki. Ayaq üstə olanda tam dolğun damarda onların tam vəziyyətini aydınlaşdırmaq olur. Burada hansı proses gedir, hansı mənədir? Corabı geyindirmək, bu bizim Butler aparatımızdır ki, orada mərkəzdə ən müasir hər bir şey var bizdə. Orada pasientlərə corab geyindirəndə bütün otaqlarda bu aparatdan var, o aparata keçirilir və asanlıqla pasientə corab tez bir müddətdə geyinilir. Corablar da həm profilaktik, həm müalicəvi məqsədlərlə istifadə oluna bilər. Əməliyyatdan sonra, skleroterapiyadan sonra corablar təyin edirik. Nə qədər müddət onu geyinməlidir? Təxminən, belə götürək, 2 həftədən 1 ay müddəti arası. Belə. Davamlı olaraq corab ayağında qalır, yoxsa çıxarır? Səhər geyinir, axşama kimi, axşam çıxardır. Corabların çox incə, yəni kapron kimi olanları var, deni az olanları var, çox olanları var. Sıxlığına görə yüngül, orta, çox sıxlı olanları var. Adətən skleroterapiyadan sonra yüngül, sıxlıqlı corablar təyin olunur. Çox sıx corablara ehtiyac yoxdur. Bu forma corablardır, corabların rəng çeşidləri də var. Dizə kimi olanlar var, qasığa kimi olanlar var və kalqotka formasında olan corablar var. Adətən qasığa kimi olan və kalqotka formasında corablardan daha çox istifadə edirik. O da pasientin istəyinin asıl olaraq hansı rahat olursa onu istifadə edə bilər. Zəkiyə xanım, üzr istəyirəm verəcəyim suala görə. Çünki biz hər zaman skleroterapiyadan danışanda qadın ayaqları göstəririk, qadınların ayağında icra olunan bir proseduru nümayiş etdiririk. Amma kişilərdə olur mu ümumiyyətlə skleroterapiya? İcra edənlər var mı? Çox nadir hallarda. Kişilərdə adətən əməliyyat tələb edən əməliyyatlar olur. Nəyə görə? Xanımlar vizual gözlə ayaqlarında olan xırda bir kapilləri belə görürlər. Kişilərdə tük örtüyü olduğuna görə, şalvar geyindiyinə görə onlar o xırda kapillərləri görmürlər. Ona görə müraciət eləmirlər. Görmədiklərinə görə, yoxsa görmədiklərinə görə və həm də bunun özü də bir xəbərdar edici siqnaldır. Bəli, qadınlarda qadın hormonları ilə əlaqədar
xırda kapilyarlar daha çox olur. Kişilərdə nadir hallarda ola bilər. Kişilərdə adətən iri ölçülü əməliyyatlıq damarlar olur. Qadınlarda amma xırda kapilyarlar daha çox olur. Çox nadir hallarda kişilərdə skleroterapiyalıq bir işlər olur, amma qadınlarda həddindən artıq çoxdur. Foto şəkillərdə də hal-hazırda variz görünür ki, xırda ölçülüdür. Bu xanım təxminən bir 60-65 yaş arası xanım idi, müəllimə idi. Müəllimələrin xəstəliyi idi varikoz xəstəliyi. Ayaq üstə çox dururlar. Bu səbəbdən də varikoz xəstəliyinə meyilli olurlar. Nəticə bu mart ayında eləmişdi, may ayında gəlmişdi. Çəkilən şəkillərdə çox tez sorulmuşdu. Sorulma da orqanizmlə asılıdır. Bir damarın ölçüsündən, bir də orqanizmin xüsusiyyətindən. Elə insanlar var, daha gec sorulur damar, elə insanlar var, daha tez sorulur. Dərinin rəngindən, xüsusiyyətindən, sağalma qabiliyyətindən əlbəttə ki, onlar hamısı təsir göstərir. Burada da iri ölçülü damarlardır. Xırda ölçülü damarlardır. Kapilyarların rənginə görə fərq olur. Olur tünd bənövşəyi rəngli, qırmızımtıl kapilyarlar, onlar da fərqli olur. Onlar da müalicəyə yatımlılığına görə fərqli olur. Göy tünd kapilyarlar müalicəyə daha yatımlı olur, daha tez gedirlər. Burada iri ölçülü məsələn damar var, xırda kapilyarlar var. O kapilyarlara, yəni bir kapilyara düşüb bir ucdan hamısına vurulmur. Əlbəttə ki, bir-bir o kapilyarların hamısının üstündə işlənilir xırda iynə ilə. Yaxşı olar ki, bir yerdən düşüb bütöv vurmaq yox, xırda-xırda bütün kapilyarlara bir yerdən düşüb vurmaq, o əlbəttə ki, o düşülən yerdə dozanın çox olmağı, o effektin yaxşı olmağı, yaxşı olmur elə olanda. Xırda-xırda bütün kapilyarların üzərində işləmək daha yaxşıdır. O vurulmanın taktikaları var, əlbəttə ki, onları riayət eləməyəndə nəticədə o qədər yaxşı olmur. Zəki xanım, ümumiyyətlə, əgər bu problemlər yaranırsa, deməli, orqanizmdə bir problem var. Damarlarda, damarın mənfəzində, divarında və ya müayinə əsnasında bilinir. Hətta qan dövranında belə problem yaranır. Bunu, bu prosedurları icra etmədən mənfəzdə problem yaradan, dövranda problem yaradan, qanda, hüceyrələrdə bu problemi aradan qaldırmaq olmaz. Mütləq şəkildə əməliyyat və ya skleroterapiya və s. bu damarların məhvinə qərar verilməlidir. Əgər damar genişlənibsə, bu artıq ayağın qan dövranının pozulması deməkdir. Və ayağın qan dövranı pozulmuşsa, biz bunu heç bir preparatla aradan qaldıra bilmirik. Yalnız o genişlənmiş damarı, hansı ki bu qan dövranının pozulmasına səbəb olur, bu damarı aradan qaldırandan sonra konservativ müalicələr də təyin olunur yanaşı olaraq ki, gələcəkdə belə bir damarların aradan əmələ gəlməsi qarşısı alınsın və mütəmadi olaraq kontrol baxışlar. Yəni, pasientlərə biz hər dəfə deyirik, bir aydan sonra, üç aydan sonra damar tamam gedib, 6 aydan sonra heç olmasa ildə bir dəfə kontrol baxışa gəlmək lazımdır. Bizdə adətən belə bir düşüncə var ki, ayaq bütün varikoz içində də ondan sonra həkimə müraciət edirlər, gecikdirirlər. Kiçik bir damar əmələ gəlibsə, onu müalicə eləmək daha asandır. Nəinki ayağı bütün varikoz içində olanda o əlbəttə ki, daha çətin olur. Təşəkkür edirəm. Efrimiz hal-hazırda canlı yayımlanır. Studiya məxsus nömrəni xatırladım. 012-497-46-25 studiya məxsus nömrədir. Qrant Hospitalın Venalizer Varikoz Damar Mərkəzinin həkimi, fliboloq Zəkiyə Rafquzu studiyamızdadır. Alo. Alo. Bəli, salam, hər vaxtınız xeyir olsun. Salam. Buyurun, eşidirik sizi. Xanım, mənim həkimədir sualım. Bəli. Deyilə ki, mənim ayağımda qızıl yel olubdur. Qızıl yeldən sonra yara qurtarıbdır. Ancaq indi hal-hazır, 3 il bundan qabaq olubdur qızıl yeli. Ancaq indi ayağa qalxanda ayağım şişir, qızarır. Deyirəm ki, onlar olmasın da mənə əziyyət verir. Bəli. Qızıl yel xəstəliyi infeksiyon mənşəli bir xəstəlikdir və bu, resizifləşən bir xəstəlikdir. Belə insanlarda qrip oldu, soyuqlama oldu, bu bir neçə dəfə təkrarlana bilər. Qızıl yel xəstəliyindən sonra ayaqda xırda kapilyarlar səviyyəsində durğunluq əmələ gəlir. Dəri altı çox xırda kapilyarlarda, damarlarda, damarların divarı zədələnir və durğunluq əmələ gəlir. Bunu adətən corab geymək lazım olur patientə, bir də yanaşı olaraq tabletkalardan, gellərdən istifadə etmək lazım olur və mütəmadi olaraq belə pasientləri yoxlamaq lazım olur. Orada xırda kapilyarlar zədələnir, ona görə də şişkinlik, qızartı belə insanlarda qalır, xəstəlik keçsə belə. Təşəkkür edirəm. Xanım, zamanında üzərinə düşün, çünki dediyimiz kimi, yəni hər bir problemdə olduğu kimi, ayaqlarda da əgər özünü əks etdirən hər hansı bir problem varsa, xəstəliyin əsas mənbəyini taparaq patologiya əmələ gəlməməkdən öncə
müalicə etmək lazımdır. Doktor, el arasında gəlin rastlaşaq. Bir çoxları müəyyən rahatlatıcı vannalar, fizioterapiyalar, saunaya gedənlərimiz var. Düşünürlər ki, bu prosedurlardan istifadə etsələr, həm damarlar genişlənməsi, indi deyə bilmərəm, artıq o xırdalığına inmək istəmirəm. Ümumiyyətlə, məsləhətdir belə prosedurlar? İsti proseduralar, əlbəttə ki, damar genişlənməsi, cüzi bir damar genişlənməsi varsa, isti prosedura o prosesi sürətləndirir. Saunadır, ayağı isti vanna qoymaqdır. Əgər ayaqda varikoz varsa, bunlar əks göstərişdir. Yəni, qətiyyən etmək olmaz. Sanatoriyadır, isti vannalardır. Ayaqda varikoz olan insanlar əslində sanatoriyaya gedəndə o isti vannalar, onları qəbul etmək olmaz. Belə damarlarda tromb əmələ gələ bilər istinin təsirindən. Damar olduğundan da geniş ola bilər. Bir neçə patient olub elə, yəni sanatoriyalara gediblər, yaşına əlaqədar, oynaq probleminə əlaqədar. Xırda bir kapilyarlar olub, sanatoriyadan gəldən sonra baxırsan, ayaq kapilyarlar artıb, tor şəkilli, çox formada. Yəni, deyir, bunun səbəbi nə ola bilər? Soruşuruq, isti vannalar qəbul etmişdir, bəli, yəni bir ay müddətində isti vannalar qəbul etmişdir. Bunun nəticəsində ayaqda kapilyarlar tor formasında artır. Mütləq olaraq, əgər sanatoriyaya gedəcəksinizsə, əgər sizə fizioterapiya təyin olunubsa, oynaq problemi ilə əlaqədar, Doppler müayinəsi keçilməlidir, damarların vəziyyətinə baxılmalıdır. Əgər damarlarda problem varsa, əks göstəriş sayılır, fizioterapiya etmək olmaz, qətiyyən, bəli. Təşəkkür edirəm, çox güzəl məsləhətlərdir. Alo. Alo. Bəli. Salam, xanım. Salam, buyurun. Həkimizdə salamlayıram. Təşəkkür edirik. Xanım, bilmək istəyirdim ki, mən 4-5 həftəlik hamiləyəm. Məndə damarlar, ayaqlarda da damarlar var, baldırlarımda, bu hissələrdə kapilyarlar xırda-xırda. Bir də ki, matqamda genişlənib, damar genişlənib. Hamilə qalmamışdan qabaq bir tabletka içmişəm, tabletka. Ancaq ki, indi hal-hazırda mən nə edə bilərəm, ayaqlarımda ağrılar olur. Xanım, neçənci hamiləliydin? İkinci. İkinci hamilə. Birinci hamiləldə bu problemlər var idi? Yox idi. Doğuşdan sonra ağrılar var idi ayağımda. Mən reumatizmanla əlaqələndirdim. Reumatizmam olduğuna görə müalicə aldım reumatizmadan. Siz hamilə olmamışdan qabaq müayinə elətdirmisiniz ayaqları? Birinci hamiləlikdən. İkinci hamiləlik olmamışdan qabaq ayaqlar müayinə olunub? Xeyr, müayinə olunmayıb. Sadəcə olaraq matkada olduğuna görə genişlənmə. Ona görə qəbul elədim. O həm bitki tərkibli dərman idi. Bildim. Sizdə təşəkkür edirəm. Var mı sağ olun? Genetik sizdə damar genişlənməsi bəli, var? Bəli, genetik anamda var. Anada var. Adətən genetik olanda ikinci hamiləlikdir. Birinci hamiləlikdən sonra ayaqda ağrılar olub. Yaxşı olardı ki, bu müayinə olunsun, səbəb məlum olunsun. Burada varikoz var, yoxdur. Artıq ikinci hamiləlikdə ağrılar daha çoxdur. Belə hamiləlik müddətində çox bir şey eləyə bilmirik. Adətən müalicə təyin olunur. Ehtiyac olarsa tabletka yazırıq və mütləq corab təyin olunur. Hamiləlik müddətində nəzarətdə saxlanılır, daim baxılır ki, tromb əmələ gəlməsin, ehtiyac olarsa tabletlər təyin olunur. Doğuşa yaxın bir də baxılır, ölçülər filan hamısı göndərilir, ginekoloq təyin edilir belə insanlar təbii doğuş olacaq, yoxsa kesir olacaq. Doğuşdan sonra müalicə, yəni o damarı nə eləmək lazımsa, skleroterapiya və yaxud da lazer əməliyyat, ondan sonra onları təyin eləmək olar. Hal-hazır ki, xanım artıq hamilədir. Hamilə olmayan xanımlara niyə xəbərdarlıq olunur ki, hamilə olmamışdan öncə flibologun müayinəsinə getsinlər? Yəni, orada hansı məsləhətlər verilir ki? Əgər damar genişlənməsi varsa, o damarı aradan qaldırmaq, ondan sonra hamilə qalmaq daha məqsədə uyğundur. Hamiləlik vaxtı belə şikayətlər olmayacaq. Ayaqda ağrılar filan və analar kesirə yaxud da təbii doğuşa getmək arasında qalmayacaqlar. Adətən ayağında varikoz, kəskin varikoz olan insanlar kesir əməliyyatına məcbur olurlar. Bu səbəbdən də yəni hamiləlikdən qabaq bu damarlar aradan qaldırılarsa, hamiləlik müddəti daha rahat keçir. Ayaqda şişkinlik az olur, ağrılar olmur. Ona görə də yaxşı olar ki, hamilə qalmamışdan öncə damarlar yoxlansın, damarların vəziyyətinə baxılsın. Əgər bir problem varsa, o aradan qaldırılsın, ondan 2-3 ay sonra hamilə qalmaq olar. Ev şəraitində ayaqları yüksək nöqtəyə qaldıraraq rahatladan insanlar necə doğru hərəkət edirlər? Əgər ayaqda şişkinlik varsa, varikoz əlamətləri varsa, əlbəttə ki, bu ayağı yuxarı qaldırmaq, damarlar boşalır və ayaqlar rahatlaşır. Əgər daimi oturaq işdə işləyirsinizsə, məsələn, kompüterin qabağında, daimi olaraq oynağı, ayağı, pəncəni hərəkət elətdirmək lazımdır.
diz nahiyəsindən ayağı daimi hərəkət etmir. Əgər əksinə olaraq ayaq üstü işdə işləyirsinizsə, belə insanlar arada bir vaxt tapıb mütləq oturub ayağı biraz yuxarı qaldırsalar, ayaqda durğunluq olmasın. Durğunluq olan halda qanın sürəti azalır və qapaqlarda təzyiq artır. Bu səbəbdən də varikoz daha tez əmələ gələ bilər. Bundan başqa artıq çəkili insanlarda varikoz xəstəliyi çox müşahidə oluna bilər. Artıq çəki, əlbəttə ki, ayaqlar bizim bədənimizin yükünü daşıyır. Artıq çəki nə qədər artıq olarsa, ayaqda əzələnin də, damarın da yükü daha çox olur. Bu səbəbdən də çəki minimum olmalıdır. Yeməyə gəldikdə isə vitamin C ilə zəngin qidalar, vitamin Y ilə zəngin qidalar istifadə eləmək lazımdır. Zülal mənşəli qidalar istifadə eləmək lazımdır. Kollagen liflər möhkəm olsun. Qidalanma rejimi, əlbəttə yürüyüş etmək daha yaxşı olardı. Velosiped sürmək, üzgüçülüklə məşğul olmaq, ayaq əzələlərini möhkəmləndirmək, bunlar hamısı profilaktik tədbirlər kimi istifadə olunur. Təşəkkür edirəm. Alo. Salam İlhamə xanım. Salam, hər vaxtınız xeyir olsun. İlhamə xanım, mənim anamda qızılgil var. Həmişə əllərişir, ayaqları. Heç bir iş görə bilmir də. Pastayanla belə desək yat sərayidində olur. Bilmək istəyirəm, bunun malicəsi var, yoxsa yox. Neçə yaşı var? Anamın 57. Qızıl yellə yanaşı ayaqda damarlar var? Bəli, bəli. Damara şiş olur. Gözünün altı, üstü. Biraz stresə düşəndə bədəni şişir. Həkim aparmamısınız? Aparmışam. Aparmışam. Malizə alıb. Deyirlər ki, bu əbədi olan bir şeydir. İnsan ölənə kimi bu insanda qalır. Xanımın çəkisi necədir? 70 olar. Çox deyil. 70 çox deyil. Çox sağ ol. Yenə də qızıl yel çox bir mövzudur. Qızıl yel adətən varikozla əlaqəli bir xəstəlik deyil, lakin qızıl yeldən sonra xırda kapilyarlarda zədələnmə olduğuna görə ola bilər ki, varikozla paralel formada da ola bilər qızıl yel. Ayaqda varikoz var. Yəni ömürlük belə qalacaqsan nə deməkdir o? Ömürlük qalacaq, yəni qızıl yeli müalicə eləyəndən sonra onun yerində şişkinlik, qızartı qalır. Onu yəni həkim qeyd eləmək istəyib ki, ola bilər bu tam getməsin. Çünki qızıl yel dəraltı piqatını zədələyir, onu nekrozlaşdırır, o toxma bərkir və qızarır. Orada biraz geri dönməz proseslər olur, gecikmiş formada olandır. Əgər paralel olaraq qızıl yel və varikoz varsa, əlbəttə ki, burada varikozu da müalicə eləmək lazım ki, qızıl yel təzdən təkrarlanmasın. Mən təşəkkür edirəm studiyamıza gəldiyinizə görə, Zəhli xanım. Yenə də sizinlə söhbətimiz çox maraqlı keçdi. Var mı sonda demək istədiyiniz tamaşaçılarımıza? Bütün xanımlarımıza, kişilərimizə can sağlığı arzulayıram. Bizim bədənimizin yükünü daşıyan ayaqlarımızdır. Ayaqları sağlam saxlamaq lazımdır. Kiçik bir əgər problem görürsünüzsə, onun üzərinə düşmək lazımdır. Gecikmiş formaya gəlib çıxmamaq şərti ilə. Təşəkkür edirəm. Əlavə saxlamaq istəyənlər varsa, Qrant Hospitala müraciət etsinlər. Venalazer Varikoz Damar Mərkəzi Qrant Hospitalın 5-ci mərtəbəsində yerləşir. Poliboloq Zəkiyə Rauf qızı məhz Qrant Hospitalda fəaliyyət göstərir. Geyimlərimə görə Əhmədə qəsəbəsi Məhəmməd Hadi küçəsi 23-24-də yerləşən Türkan mağazasına təşəkkürümü bildirirəm. 70% endirimlər var geyimlərə. 012-370-4270, 077-370-4270 əlaqə telefonlarıdır. Zəkiyə xanım bir daha təşəkkürümü bildirmək istəyirəm. Minnətdaram gəldiyinizə görə. Və gələn həftə görüşmək ümidi ilə deyirəm. Hələlik.